Hal-hazırda dayandığımız yer Xocalı rayon ərazisidir. Separatçı qüvvələr müxtəlif vasitələrlə Azərbaycan Silahlı Qüvvələri mənsublarının hərəkətini dayandırmağa və qarşısını almağa çalışıblar. Gördüyümüz bu iki yüksəklik arasındakı məsafə təxminən bir neçə kilometrdir. Xüsusi troslardan istifadə edilərək tor düzəldilib. Məqsəd aşağı məsafədə uçuş həyata keçirən helikopterlərin qarşısını almaqdır. Lakin azərbaycanlı pilotların ayıq və sayıqlığı nəticəsində vaxtında bu torlar aşkar edilib və beləliklə düşmənin bir neçə ərazidə hazırladığı bu cür planları uğursuzluğa düçar oldu.